Salam değerli Səngər TV izleyicileri, hoş gördük hər birinizi. Değerli tamaşaçılar, demek dünən bizim verilişimizə yəqin ki, baxmışsınız. Ehtiyatda və istifada olan hərbi qulluqçuların məhkəməyə müraciət edəcəkləri və hansı şərtləri irəli sürəcəkləri ilə bağlı dünən verilişimizdə yəqin ki, qısa da olsa məlumat verdik. Bu arada Polkovnik Üzeyir Cəfərovun Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ilə bağlı səsləndirdiyi bir fikirlər karşıma çıxdı və Polkovnik Cəfərov çox qanunları əsas tutaraq həmin nazirliyin əməkdaşlarını tənqid atəşinə tutub. Demek, ben bilirim sizin için de maraqlıdır. Bugünləri herkesin dikkati yönelib ki, Maliyyə Nazirliği ve Əmək və Sosial Müdafiəsi Nazirliği ehtiyatda ve istifada olan hərbçilərin pensiyasına əlavələr olunması ile bağlı hansı adımlar atacak. Ve Polkovnik Üzeyir Cəfərov çok maraqlı bir açıklama verib, maraqlı bir çıxış edib ve hemen çıxışı sizin dikkatinizə çatdıram. Değerli izleyiciler, bir daha xahiş edilirəm və xatırladıram ki, verilişimizi bəyənin və paylaşın. Həm də bu məsələ hər kəsin diqqətində olan bir məsələdir ki, biz bunu gündəmdə saxlayırıq. Ta ki, bu məsələlər öz həllini tapana qədər. Və hətta sizə xatırladım ki, indi məzmurundan biləcəksiniz, Polkovnik Üzeyir Cəfərov Sahil Babayev və onun əməkdaşlarına həm də Kürdəxanı təcridxanasına gedən yolu da xatırladım ki, sizdən əvvəl işləyən nazirlərə baxın və ibrət dərsi götürün. Həm də bizə minnət qoymayın. Biz xahiş də yox, hətta cənab prezident tərəfindən bizim üçün yaradılan şəraitlərdən maksimum yararlanmaqdan ötürü biz sizə xahiş yox, tələb edirik ki, Cənab Prezidentin bizlə bağlı qəbul etdiyi qanunları dərhal icra edəsiniz. Beləliklə, dəyərli tamaşaçılar, ehtiyatda olan Polkovnik Üzeyir Cəfərov Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyini tənqid atəşinə tutub. Səngər TV olaraq Polkovnikin səsləndirdiyi fikirləri izləyicilərin diqqətinə çatdırır. Bir daha xahiş edirəm ki, verilişi paylaşın ki, hər kəs xəbərdar olsun. Əziz hərbçi dostlar, hörmətli, xüsusi, rütbəli həmkarlar. Görünən budur ki, istər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, istərsə də onun tabeliyində olan Dövlət Sosial Müdafiə Fondu bəzi savadsız və özündən razı müştəbih rəsmiləri zaman-zaman qaşınır və gündəmdə qalmaq üçün bəzi axmaq və qanunsuz fikirlər səsləndirməklə insanların əsəbləri ilə oynayırlar. İndi sizin diqqətinizə təqdim edilən bu məlumatı bir daha sadalamaqla istəyirəm ki, deyilənləri nəzərə alasınız. Bu cavan oğlan da yenə başlayıb ağlına və ağzına gələni səsləndirməyə. Ay cavan oğlan, siz gedin qanunları diqqətlə oxuyun və qanunda nə yazıldığını, sizin isə nə izah etdiyinizi uzadan oxumaqla anlamağa çalışın. Sizə heç kim imkan verməyəcək ki, özbaşınalıq və qanunsuzluq edəsiniz, deyə Polkovnik Cəfərov yazır. Polkovnik daha sonra qeyd edir ki, siz bizim, sizin idarənizə ünvanladığımız sadə və aydın dildə yazılan 3 tələbimizə cavab verin. Siz və sizin kimi bəzi məsuliyyətsiz əməkdaşlarınız, başda Himalay Məmişov, Şahin Əliyev və digərləri sanki kör və kardırlar. Biz sizə yazmışıq və bir daha xatırladırıq ki, 9 ildir 2013-cü ilin yanvarından bizim ərzaq pullarımızı kim və ya kimlər uğurlayır, mənimsəyir və sizlərdən kimlər əvvəl Kürdəxanı təcridxanasına, sonra isə uzun müddətli məhbəsə getməyə can atır. Ay Zəka Mirzəyev, siz nağıl danışmaq əvəzində yığışın və bizim müraciətimizə cavab verin.
Siz özünüzü deyəsən çox ağıllı hesab edirsiniz. Siz bizim suallara rəsmi dövlət qurumunun nümayəndələri kimi rəsmi şəkildə cavab verin. Bunu biz sizdən xahiş deyil, tələb edirik. Ayılın. Ay harın və qudurğan məmurlar. Bu sizin vəzifə borcunuzdur. Sonra çox gec olacaq. Bizə dövlət tərəfindən edilməli olan və edilən ödənişləri də bizə minnət edib gözümüzə soxmayın. Sizlərin çoxunuz başda naziriniz Sahil Babayev və Himalay Məmişov, elə bəlkə siz özünüz də hərbidən bu və ya digər şəkildə isti rahat xidmət yerləri axtarmaqla yayınanda bizlər səngərlərdə, ailədə, uşaqdan çox-çox uzaqlarda illərimizi xidmətdə keçmişik. İndi isə siz gəlib oturmuşsunuz dövlət müəssisələrində və başlamışsınız hoqqabazlığa. Hərbdən anlayışı olmayan sizlər, biz hərbsiləri salmışsınız mülki əmək sahəsində çalışanlar sırasına. Bir, bu tragikomediyadır. Hərbi xidmət dövlət qulluğunun bir qolu və növüdür. Xidmət ara, əmək fəaliyyəti ara, ay sabahsız yığını. Tezliklə bu absurd əmək pensiyası, hansı ki hərbçilərə, cüsutlarının əməkdaşlarına qanun səkildə şamil olunur, ləğv edilməlidir və ləğv ediləcək. Biz buna nail olacaq. Özünüz də görəcəksiniz ki, bizim sizdən fərqli olaraq savadımız da var, anlayışımız da və dövləti anlayışımız da var. Bizim gücümüzü və imkanlarımızı əgər siz hələ də anlamayıbsınızsa, anlamaq istəmirsinizsə, yazıqlar olsun. Sizin dar və düşmən yanaşmanı, silahlı qüvvələrə, Azərbaycan ordusuna, güc strukturlarına qarşı elə bir xain və zərərli yanaşmadır ki, bunu yaxın aylarda ən yüksək səviyyədə həm hiss edəcəklər, həm də görəcəklər. Amma sizin bu səhv və yanlış düşüncənizə və addımlarınıza biz 100 minlərdən artıq həyat təcrübəsi yaşınızdan çox olan insanlar göz yumsaq, vicdansız vətəninə və dövlətinə xəyanət etmiş olarıq. Ancaq biz çox şeyləri sizlərdən fərqli olaraq əvvəlcədən görürük və ona görə də bu narahatlığımızı həm dilə gətirdik, həm də yazırıq. Ciddi olun və savadınızı artırın. Özünüzə vurğunluqdan uzaq olun. Sizin aldığınız o yüksək məvaciblər bizim ödədiyimiz vergilər hesabınadır və unutmayın ki, biz sizin bu qədər özbaşınalığınızda səbr etmək fikrimiz yoxdur. Qısa zaman kəsində fəaliyyətinizdə ciddi döyüş olmayacaq təqdirdə dövlət və hökumət başçıları qarşısında əvvəl xahişlərimizi, sonra isə bəzi tələblərimizi irəli sürəcəyik. Biz Azərbaycana bağlı insanlarıq, vətənimizə, dövlətçiliyimizə bağlı sadiq vətəndaşlarıq. Sizlər isə düşünülməmiş pozuculuq və sabotaj xarakterli fəaliyyətiniz ilə güc strukturlarının gələcəyinə elə sarsıdıcı, düşmənlərin elə bilmədiyi zərbə vurursunuz ki, bunun fəsadları tezliklə özünü göstərəcək. Əlavə suallarınız, sözünüz olarsa sizi mariflənməyə də, varifləndirməyə də hər zaman hazırıq. Tək ki, qanunları olduğu kimi yerinə yetirəsiniz. Vətəndaşları dövlətindən və hökumətindən narazı salmayasınız. Görünən odur ki, hələlik sizin çoxunuzda vaxtından əvvəl tutduğunuz o yüksək dövlət və hökumət vəzifələrindən dolayı güclü başgicəllənmə simptomları açıq şəkildə özünü biruzə verir. Bu qeydlərimi ehtiyatda və istefada xüsusi rütbəsi olan həmkarlardan xahiş edirəm ki, öz səhifələrində, qruplarda, saytlarda paylaşsınlar. Biz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Dövlət Sosial Müdafiə Fondu tərəfindən atılan bu zərərli addımlardan çəkindirməsək, fəsadları çox ağır olacaq. Dəyərli tamaşaçılar, Polkovnik Üzeyir Cəfərov da deyir ki, paylaşın. Mən də deyirəm ki, xahiş edirəm, paylaşın. Qruplarda, Facebook səhifələrinizdə, WhatsApplarda, hər yerdə paylaşın ki, bu məsələ həm də bir prinsipial məsələdir. Demək,
bir tərəfdə ömrünü vətəninə, dövlətinə xidmət edən, gün səngərlərdə keçən insanların pozulmuş hüquqları, bir tərəfdən də xidmət nədir bilməyən, tağım nədir bilməyən, qar nədir bilməyən, aşırım nədir bilməyən, ümumiyyətlə bunların ayaqları elə bil ki, bu əsgər çəkmələri görməkdir, bunlar səngər görməkdir, bunlar həmişə deyirəm, son tikəni yarıya qədər bölərlər, nə deməkdir bilmirlər, səngərdə kürək bir-birini qorumaq nədir bilmirlər. Ona görə də bunları başa salmaq lazım ki, ya qanunları bilin, o qanunlar əsasında insanlara hörmət qoyun, ya da ki, qanunlar qarşısında cavab verməsi. Dəyərli izləyicilər, dəyərli tamaşaçılar, bir daha xahiş edirəm ki, verilişimizi paylaşın və bizə bir məktub da daxil olub Səngər TV-nin e-mail adresinə. Bir nəfər yazır ki, salam, Aqil müəllim, sizləri salamlayıram, Səngər TV əməkdaşlarını bayram münasibətlə təbrik edirəm. Bildirmək istəyirəm ki, 1999-cu ildən Naxçıvan Muxtar Respublikası daxili işlər orqanlarında polis nəfəri kimi fəaliyyətə başlamışam. 2001-ci ildə Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi Polis Akademiyasına qəbul olmuşam. Demək, 2018-ci ilin aprel ayında mayor rütbəsi ilə təqaüdə buraxılıbdır bu qardaş. 3% ilə işləmişəm, 2% ilə təqaüdə çıxmışam. Polis sıravi serjantı, mən polis mayorundan çox təqaüd alır. Bu necə olur? Mənimlə eyni vaxtda işləyən və təqaüdə çıxan zabitlər məndən qat-qat üstün pensiyalılar, mən isə çox az, 550 manat pensiya alıram. Bir gözəl bir cümlə var burada, dəyərli izləyicilər. Deyir ki, bir halda ki, polis serjantı polis zabitindən artıq təqaüd alırsa, onda akademiya oxumağa nə lazımdır? Aqil müəllim, xahiş edirəm, bu mövzuya bir dəfə geniş yer ayırasınız. Çox bilirsiniz, dəyərli izləyicilər, bu elementar problemlərlə insanları üzləşdirməyin mənası nədir? Bunlar nəyə xidmət edirlər? Adam 2018-də tərxis olub. Deyir, 3% ilə işləmişəm, 2% ilə də təqaüdə çıxmışam. 550 manat pensiya alır. İndi baxın, özünüz qiymət verin. Bu faciədir. İnsan akademiya tanıyıram. Bu polis işçisini tanıyıram. Çox savadlı, indiyə qədər adı heç bir rüşvət qalmaqalında hallanmayan, kimsədən bir manat rüşvət almayan polis mayorudur. Adam əziyyət çəkib, oxuyub, akademiya oxuyubdur. Çox savadlı birisidir, idmançıdır. Təsəvvür edin ki, mən tamaşaçı kimi tanıyıram, əksəriyyət izləyiciləri mən tanıyıram. İndi virtual olaraq danışırıq, yazırlar, verişlərə şərh bildirirlər, rəy bildirirlər. Baxın, indi bunun övladı bundan soruşacaq ki, ata, məndən oxumaq tələb edirsən, ata da deyəcək ki, bəli oğul, oxu, get, institut tutar və işlə təmin ol. İndi bu uşağın haqqıdır ki, atasından soruşacaq ki, ata, bu qədər əziyyət çəkdin, orta məktəbdə yatmadın, kitab oxudun, getdin akademiyanı oxudun, getdin işlədin, 20 il, bu adam 20 il, neçə, 2 ay, 4 ay xidmət illəri bu qədər hesablanın. Yaxşı, sənə dövlət nə günahladı ki, mən oxuyum, mənə nə günahlayacaq? Bax, yenə də deyirəm, bu qanunları şikəst edirsiniz, bundan sonraki gələn nəsil bu qanunlara baxıb imtina eləyəcək. Baxın, görürsünüz, xaricə baxın, dəyərli izləyicilər. Azərbaycanın ən düşünən beyinləri hamısı xaricdə. Almaniyada ən gözəl həkimlərimiz orada. Amerikada müəyyən sahələr var ki, azərbaycanlılar orada. Nə bilim, bu günləri baxırsınız ki, ballistik silahlar, nə bilim, dünyanın diqqətini çəkən o S-500-lər, S-400-lər hamısının yaradıcısı Azərbaycanlıdır. Demək, azərbaycanlılar bu ölkədən qırağa çıxandan sonra elə bil ki, onlara meydan verilir və yeni ixtiralarla imza atırlar da, yeni ixtiralara imza atırlar. Amma bu Azərbaycanda
Elə bir ki, bunların beyni işləmir. Niyə işləmir? Çünki bax, bu tip qanunları tapdalayan, bunlar kimi qanunları şikəst edən məmurlar var ki, bax, burada imkan vermirlər. Bax, bu məmurlar Azərbaycanlı kəsiminə düşməndir. Və xüsusən də bu günləri ən çox incidilən o ordu sıralarından tərxis olunmuşlardır. Düşmənə güllə atanlardır. Çox qəribə bir mənzərə yaranır bəy Azərbaycanda. Ömür boyu xidmətdə olmayanlar, ömür boyu bu baxçalarda, o Müdafiə Nazirliyinin xüsusi baxçaları var, o xüsusi insanlar üçün, xüsusi məmurlar üçün, o pullular üçün adları gedirdi, özləri evdə olurdular. İndi bilmirəm, onlar indi var yoxsa yox. Bax, orada xidmət ediblər. Heç bilmirlər, yəni o komandaları bilmirlər. Vallahi nə deyim, mən həmişə deyirəm ki, əgər mənim ixtiyarım və səlahiyyətim olsaydı, Dövlət İmtahan Mərkəzinə mən bir qanun qəbul elətdirərdim ki, məmur işləyən şəxs ən azı 3 ay, 6 ay səngər həyatı keçməlidir. Sərhəddə xidmət eləməlidir. Ağır şəraitdə xidmət eləməlidir. Və çox təəssüflər olsun ki, bu günləri ehtiyatda və istifada olan hərflərin hüquqlarını müdafiə edən çox az insanlar var. Milli Məclisdə bir hərbi qulluqla bağlı hərbi qanunları bilən bir kimsə olardı. Bir general olardı deputat. İndi eybi yoxdur da uzaq başı o da olacaqdı o 125 deputatın birisi. Amma hardasa bir yadına düşəcək də bir səngər həyatı, bir yadına düşəcək ki, düşmənlə üzbəüz, nə vaxtsa yağış yağıb, qar yağıb, çörək gedişib səngərə, məsələn, komandir əsgərin üzünə baxıb, utanıb onun, belə deyək də, o təminat gedişməyinə görə. Şəraitlər orada, tutaq ki, məsələn, biz 2 gün, 3 gün bizə çörək qalxmır, gətirə bilmirlər. Qar, 2 metrdən murovda qar, hər kəs öz hayındadır. Bu saat bilmirsən, əskəri vəhşi heyvandan qoruyasan, baxırsan bir tərəfdə ayıdır, bir tərəfdə dəlim, qabanlar gəlir, bir tərəfdən canavarlar gəlir. Elə bir şəraitli yerdə xidmət eləmişik ki, çovğun bir saatin içində, qar uçqunu, nə bilim, tar, bu insanlar, bu məmurlar onları bilmir, anlayışları yoxdur. Bunlar kinolarda görüblər. Nə olsun gedib, indi təzə bir dəb çıxıb ki, kim xarici dil bilir, yəni nə olsun. Sən o düşüncən, Azərbaycan düşüncəsi olmalıdır. Sən 7 dil bil. Sən bildiyin dildən heç mənə nə aidiyyəti var? Mənə öz dilimi bil. Mənim dilimdə danış. Mənim düşüncəmdə ol. Ged. Nə bilim, güya bunlar xaricdə oxuyublar. Heç oxumayıblar. O pilləkə hansısa o xaricdə universitetlər yoxdur. 3-4 dəfə pilləkənlə qalxıblar, düşüblər. Qalxıblar, düşüblər. Bunlar ingilis dilli insanlardılar. Bunlar... Ümumiyyətlə, siz nə tərəf, biz bu şikayətlər var, bu qədər şikayətlər var, gəlir, imanınız olsun, Allahınız olsun, insanlara cavab verin. İndi bu günləri bir çatdıra bilmirik, başqa bir şikayətlərimiz də var. Əlilliyi əlindən alınan insanlar var, ev növbəsində duran insanlar var. Siz bu əməlinizlə Azərbaycan dövlətinin 44 gündə qazandığı qələbəyə kölgə salırsınız. Azərbaycan dövlətinin rəhbəri, prezidenti, Ali Başkomandanı İlham Əliyevin ordu ilə bağlı, əskər və zabitlə bağlı dediklərinə və onların haqqında verdiyi sərəncamlara əməl etməməklə siz dövlət prezidentimizin, dövlət rəhbərinin, şəxsən İlham Əliyevin siyasətinə xələl gətirirsiniz. Siz insanları etiraza sürüşürsünüz. Yəni, baxın, hər kəs mədəni formada yazır. Nə istəyirlərsə, cənab prezident sərəncam verir, o sərəncamı icra elədə. Qanun var, o qanunu icra elədə. Demir ki, get, atom maşını al gətir ver mənə, oğlum maşını al gətir ver mənə, cibin maşını, kimsəsə elə bir söz demir axı. Qanun, de, qanunlara əməl eləyin də. Dəyərli izləyicilər, dəyərli Səngər TV izləyiciləri və xüsusu ilə ehtiyatda olan hərbi qulluqçular. Bu təhcə ötən verişimizdə də demişdim. Təhcə Müdafiə Nazirliyinə aid olan hərbi qulluqçulara şamil olunmur. Ümumilikdə sərhəd qoşunları, daxili qoşunlar, dövlət təhlükəsizlik xidmətinin ehtiyatda və istifadə olan hərbi qulluqçuları. Bu hər kəsə aiddir. Yəni, mən çox təəssüf edirəm ki, bugün ortada 2-3 nəfər savadlı zabit var, qanunları mükəmməl bilən.
Onlar da Müdafiə Nazirliyindən tərxis olmuş hərbi qulluqçulardır. Sərhəd qoşunları bir dəfə gəldi, müsahibə verdi, getdi. Bunu gündəmə saxlayın. Bunu həmişə nəzarətdə saxlayın. Yəni eyni fikirlər, eyni sifətlər olmasın. Nə qədər savadlı insandır. Onda belə çıxır ki, ehtiyatda və istifada olanlar belə kifayət qədər savadlı insanlar yoxdur. Belə çıxır. Biraz aktiv olun, zəif olun. Efirə baxın, efirdə bizim email adresimiz var. Yazın, məktub göndərin. Telefon nömrəmiz var. 070-739-48-48. Baxın, ekranda var. Bundan sonra daimi o ekranda gedəcək. Çox xahiş edirəm ki, aktiv olun. Və bu günləri bizə ən çox şikayətlər gəlir. Müharibə veteranı adı ilə bağlı. Ehtiyatda və istifada olan hərbi qulluqçulara evlərin verilib-verilməməsi ilə bağlı. Sonra təminat məsələsi ilə bağlı, sosial problemlərlə bağlı, ehtiyatda istifadə olan hərbi qulluqçularla bağlı. Yəni bu sahə üzrə indi medallarla bağlı problemlər var. Hələ yəqin ki gündəmə gətirmir. Deyilənə görə silahlı qüvvələr günü, yəni yaddan çıxmışlara veriləcək o adlar. Amma hər halda biraz istənilən mövzuda hər kəsi mən aktiv olmağa çağırıram. Əlbəttə siz hər bir şəxs, yəni 20 il, 25 il, 30 il vətənə, dövlətə xidmət edən şəxs bundan sonra da ömrün dövlətinə, vətənə və onun qanunlarına xidmət edəcək. Yəni mən tam əminəm. Burada sadəcə olaraq sivil mübarizədən gedir, intellektli mübarizədən gedir ki, intellektlərin burada bir savaşıdır. Həm də burada ordunu narahat edən bir qürur məsələsidir. 24 saat səncərdə xidmət edən zabitlə, gizirlə, əskərlə, xüsusi rütbələrlə, ümumiyyətlə də, yəni hərbi qulluqçularla 8 saat əmək stajı, nə bilim, olan əmək müqaviləsi bağlayan insanları qarışdırmaq lazım deyil. Yəni bunu bilmirlər. Yenə də deyirəm, bunlar bilmir. Tutaq ki, məsələn, əvvəl hərbi hissələrdə kazarma palajeniyaları olurdu, yəni 7 gün, 10 gün evə gedə bilmirlər zabitlər, gizirlər, hərbi qulluqçular. Və yaxud da ki, oradan da birbaşa cəmləşmə rayonuna gedirlər, səngərə gedirlər, xüsusi gücləndirmələr olurdu. Şəxsən mən özüm 21 gün gücləndirmədə qalmışam səngərdə, 21 gün. Milli qəhrəmanımız, Allah rəhmət eləsin, şəhid Mübariz İbrahimovla bağlı o vaxt düşmən bizim postları almaqdan ötürü bizim kəşfiyyat məlumat tutmuşdu. 21 gün mən səngərdən qırağa çıxmamışam. Yəni o postlarda olmuşam. Bu post, o post 21 gün. 21 gündən sonra çıxıb gəlmişik, görmüşük ki, hava necədir, nə bilim, şəhər necədir, rayon necədir, insanlar necə deyir, gülür. Bax, bunlar onu bilmir. Bunların gücləndirməsi qanunları pozmaq, insanları incitmək. Bunların da gücləndirməsi budur. O gücləndirmənin də ehtiyatda və istifada olan o qədər savadlı hərbçilər var ki, o susduracaqlar. Və mən də sizə, dəyərli tamaşaçılar, dəyərli izləyicilər, hörmətli, həm də siz mən də bir müddət zabit həyatı yaşamışam. Əlbəttə, mənim ixtisasım, mən Bakı Dövlət Universitetinin jurnalistika fakültəsini qurtarmışam, amma bir müddət zabit kimi ordu sıralarında xidmət etmişəm, səngər həyat keçmişəm və bununla da qürur duyuram. Ona görə də mən sizin hüquqlarınızı sona qədər müdafiə edəcəm. Hər gün sizə efir vaxtı ayıracam. Təşəkkürlər, dəyərli izləyicilər, bir daha xatırladıram ki və xahiş edirəm ki, verilişi paylaşın, kanalımıza abunə olun. Şərh və məktublarınızı bizə göndərməyi unutmayın. Sağ olun, növbəti görüşə qədər.